Vüsalın mahiyyeti adlanır hülya deyesen, bunu menden savayı bilirmiş dünya deyesen, düşmeni eşk olduğu belliymiş minildir elə, bu büyük mecrada bir menemmiş tenha deyesen, ne oldu Mecnun'a, Ferhad'a ya da Şeyh Senan'a? Oxu gör, kızıl qana verilmiş fetva deyesen. Kim ki sevdi, sonunu vəslə yetişmək bildisə, yazıldı taleyinə, dağ dərə səhra deyesen. Ya da Leyla'nı götür, əslini şiirini götür. En uzun ömür edeni oldu Züleyha deyesen. Hüsnünə qaldı o da Yusif'in əsrət kör olub. Etmədiyi cürət edə halını bürza deyesen. Rasim tək vəsli murad edib sevən hər aşiqə, eyləməz çare nə mömin nə də tərsa deyəsən.